Salam uşaqlar, bugünkü dərsimiz 5-ci sinif kursu üzrə, riyaziyyat kursu üzrə kvadrat və düzbucaqlının sahəsi haqqında olacaq. Əziz uşaqlar, deməli, bugünləri dərsi aparır Kürkənd Tam Orta Məktəbinin riyaziyyat müəllimi Məhəbbət Dadaşov. Deməli, biz sizinlə aşağı siniflərdə hər bir fiqurun sahəsi haqqında məlumat əldə etmişik. Həndəsi fiqurun müstəvi üzərində tutduğu müəyyən hissə həmin fiqurun sahəsi olur. Müxtəlif fiqurların sahələri də müxtəlifdir. Məsələn, burada biz gəl götürək. Demək, bu düz bucaqlıdır. Bu, demək, çevrə dairədir. Dairə deyim buna. Dairə deyək. Deməli, burada. Deməli, bu üç bucaqdır. Sonra gəlir paraleqram. Əlbəttə, bunların içəsi, yəni daxili obrazları rəylənməli idi. İndi nəsə müəyyən tələsili ucbatından rəylənməyib. Yəni, biz burada bunları daxili elə bil ki, rəylənmiş şəkildə qəbul edək. Bu düz bucaqlıdır, bu dairə götürək bunu. Üç bucaqdır, bu da paraleqramdır. Bu fiqurlar hər biri müstəvi üzərində özünə məxsus bir yer tutur. Belə deyək, yəni sahə tutur. Yəni, gəlin elə qəbul edək ki, hər bir fiqurun özünə məxsus sahəsi var. Deməli, burada demək, sahələr haqqında biz əgər danışsıq, yəni müəyyən söhbətlər eləsək, sahələr müxtəlif olduğuna görə onlar ölçülürlər və ölçü vahidi olaraq tərəfi vahid olan kvadratın sahəsi qəbul edilir. Məsələn, tərəfi 1 metr olan kvadratın sahəsi belə yazılır. 1 kvadrat metr. Sahəni hesablayarkən tərəflərin uzunluqları eyni uzunluq vahidləri ilə götürülməlidir. Sahə vahidləri olaraq millimetr kvadrat, santimetr kvadrat, desimetr kvadrat, metr kvadrat, ar, hektar, kvadrat, kilometr olaraq götürmək olar. 1 kvadrat metr, yəni dedikdə, tərəfi 1 metr olan kvadratın sahəsi başa düşülür. 1 kvadrat santimetr dedikdə isə, tərəfi 1 santimetr olan kvadratın sahəsi başa düşülür. Böyük torpaq sahələrinin ösmək üçün adətən, ar və hektardan istifadə olunur. Bir ar dedikdə tərəfi 10 metr olan, bir hektar dedikdə isə tərəfi 100 metr olan kvadrat şəkilində torpaq sahəsi başa düşülür. Keçək növbəti söhbətimizə. Növbəti söhbətimiz deməli belədir. Növbəti söhbətimiz belədir. Demək, burada söhbət belə olacaq ki, məsələn, düz bucaqlının sahəsini ölçmək üçün biz necə edək, hansı düsturdan istifadə edək. Göründüyü kimi burada düz bucaqlıdır, kvadratlara bölünüb, götürək ki, burada şaqul istiqamətdə 3 kvadrat var, üfqi istiqamətdə 5 kvadrat var. Deməli, burada 15 kvadrat yerləşir. Biz o 15 kvadratı necə tapdıq? 3-ü vurduq 5-ə. Deməli, belə çıxır ki, düz bucaqlının sahəsi onun eni ilə uzunluğu hasilinə bərabərdir. Növbəti fiqurumuz, gəl görək, nədir? Növbəti fiqurumuz göründüyü kimi kvadratdır. Kvadratın sahəsinin hesablanmasından söhbət gedir. Burada gördüyümüz kimi, kvadratın həm eni, həm uzunu eynidir və eyni sayda da kvadratlar yerləşir. Və bildiyimiz kimi aşağı sinifdən, burada tərəfli düz bucaqlının sahə düsturu kimi hesablasaq, enin uzununa vursaq, A vurmağa, o da bərabər olacaq, bu şəkildə A kvadrat şəklində olacaq. Yəni, kvadratın sahəsi onun bir tərəfinin kvadratına bərabərdir. Gəl, bu keçdiyimiz kvadrat və düz bucaqların sahəsinə aid məsələlərlə tanış olaq. Elcünün yataq otağının sahəsi 24 kvadrat metrdir. Bu otaq hansı ölçülərdə ola bilər? Mümkün variantları natural ədədlərlə ifadə edin. Hansı ölçünü yataq otağı üçün daha münasib hesab edirsiniz?
fikirlərinizi yazın. Deməli, qələmimizi götürək. Qələmimizi götürək buradan. Və Elcünün yataq otağının sahəsi, aydın dişi düzbucaqlı şəkilində olacaq. Belə götürək, deməli, burada, üzr istəyirəm, bunu pozaq, xəttimiz əyri getdi. Deməli, burada biz götürək ki, bu düzbucaqlı sahəsində olsun. Tutaq ki, çətinliyin də olsa, burada yazı. Problemi var. Bu demək deyək ki bunun eni adı, uzunluğu da götürək ki məsələn B-dir. Uzunluğu da B-dir. Aydındır ki düzbucaqlı şəklində olan otaq sahəsi, otağın sahəsi S bərabərdir A vurmaq demək B şəklində belə olacaq. Və bu da bərabərdir. Deməli, verilən şərtə görə 24. 24-ə. Və burada biz hasili 24-ə bərabər olan ədədləri belə götürə bilərik. Mən elə gəlir ki, siz də mənə razılaşarsınız. Məsələn, eyni 3. Sonra ola bilər, məsələn, 4 olsun. Ola bilər, məsələn, 5 ola bilməz, 6 o da olmaz. Çünki burada ən uzundan kiçik olmalı. Yəni, bu şərt ödənməlidir. A, B-dən kiçik olmalıdır bu şərt. Onda B-ni də biz bu N-ə uyğun olaraq belə götürə bilərik. Mən elə düşünürəm ki, siz də mənə razılaşarsınız. Deməli, 8... 3-ə uyğun 8, 4-ə uyğun da 6. Və bütün bu hallarda istər 3-ü 8-ə vurmaq olarsa və yaxud götürək ki, məsələn, 4-ü 6-ya vurmaq olarsa, burada görərik ki, hər iki halda bizim sahəmiz 24-ə bərabər, olacaq. 24-ə bərabər olacaq. Deməli, belə çıxır ki, mümkün variantlar hansılardır? Deməli, eyni 3, uzunu 8, eyni 4, uzunu 6. Və burada hansı ölçünü yataq otağı üçün daha münasib hesab edirsiniz? Burada hər birinizin ayrıca müxtəlif fikir ola bilər. Mənə elə gəlir ki, 3 metr, 8 metr balaca uzun olar uzunluğu. 4 ilə 6 olsa qənaət bəxşdir. Növbəti məsələmiz görə nədən? Növbəti məsələmiz belədir. Natiq və atası 5 metr, 4 metr ölçülərdəki mətbəxlərinə döşəmək üçün metlaq seçirlər. Onlar 20 cm və 40 cm ölçülərindəki metlaqlardan nə qədər almalıdırlar? Metlaqların ölçüləri 10-20 cm olarsa, neçə metlaq lazım olar? Məsələni şəkil çəkməklə həll edir. Əlbət ki, məsələ şəkilsiz alınmaz, şəkil çəkilməlidir. Tutaq ki, mətbəx, bizim bu olsun mətbəximiz, bu olsun bizim mətbəximizin deməli, forması. İndi, bu da olsun bir dənə, deyək ki, məsələn, balaca, mətlaq. Kiçik mətlaq, Bunun ölçüləri belədir ki, deməli, bunun eyni 4-dir, uzunu 5-dir. Bunun deməli ölçüləri belədir. 20, burada olsun 40. Əlbəttə bu santimetrdir. Deməli, aydındır ki, birinci halda, birinci hal deyək. Buna da ikinci hal deyək. Belə deyək, ikinci hal. Deməli, burada mətbəxin sahəsini gəlin tapaq. S bərabərdir, S mətbəx bərabərdir, 4 vurmaq 5. Aydındır ki, düzbucaqlının sahəsi onun eni ilə uzunluğu hasilinə bərabərdir. Onda bu olacaq 20 kvadrat metr. Demək, bunun sahəsi isə, bir də mətlaxın sahəsi S bərabərdir.
20 vurmaq 400. 400 bu da eləyəcək 800. 800 demək 800 kvadrat santimetr. Kvadrat santimetr. Kvadrat santimetr. Vahidlərə fikir verin. Burada metrdir. Burada demək santimetrdir. Yəni ki, vahidlərlə burada ehtiyatlı olmaq lazımdır. Metrdir. Burada santimetrdir. Bildiyimiz kimi bir metrimiz 100 santimetrdir. Yəni ki, ölçü vahidlərinin bir-birinə keçidindən biz bilirik ki, bir metrimiz nə bərabərdir? Bərabərdir 100 metr. Daha doğrusu, özür istəyirəm, 100 santimetr. 100 santimetr. Burada demək, onda biz bunu kvadrata çevirsək, kvadrata çevirsək, onda belə çıxır ki, 100'ün özü-özünə hasılı olacaq burada. Yəni, 100'ü 100'ə vuranda göründüyü kimi, deməli, vahid arxasında 4, 0. Gəlin görə bu neçə eləyir. Deməli, bu da eləyir 10.000 kvadrat santimetr. Özür istəyirəm. Bunu gəlin pozağın. Səhifə yolu verdim mən. Bunu pozağın. Demək, burada biz əgər istəsük ki, demək, ya, burada bunu santimetr kvadratla yazsaq, santimetr kvadratla yazsaq, onda bizim 20 kvadrat metrimiz, 20 kvadrat metrimiz S mətbəx, mətbəx bərabər olar 20'ni vuraq 10.000'ə 10.000'ə baxın 10.000'ə demək buradan belə çıxır ki demək bu da haradasa demək eləyər 2 arxasında 5 dənə 0 belə götürək də 5 dənə 0 5 dənə 0 və biz deməli mətlaqların sayını tapmaq üçün demək mənə elə gəlir ki siz də mənim kimi fikirləşir düşünürsünüz ki burada 20 mini biz əgər 20 mini baxın 20 mini mən elə düşünürəm bəlkə mən səhv edirəm siz də baxın hesablayın 800-ə bölürük. Deməli burada hardasa həm bölünən həm böləndə 2 də bu sıfırları atsaq, 2 sıfırları atsaq, onda belə çıxır ki 208-ə böləndə gəlin böləyik. Bölməmiz necə başa çatır? 208-ə böləndə 2 dəfə 16 burada eləyir 40 burada eləyir 5 deməli 25 bu da eləyəcək 25 deməli belə çıxır ki bizə lazımdır deməli metlaqların sayı bu da eləyəcək bərabərdir 25 metlaq lazımdır. İndi burada yəni ki biz metlaqların sayını tapmaq üçün hər iki fiqurun sahəsini hesabladıq, eyni vahidə gətirdik və beləliklə tapdıq ki, bizə deməli mətbəxi döşəmək üçün ölçüləri 20-40 olan
20 dənə metlaq lazımdır. Qaldı metlağın ölçüsü 10-20 olarsa, özünüz onu müstəqil həll edin. Əziz uşaqlar, beləliklə dərsimiz başa çatır və evdə qalın, təhsildən yayınmayın, təkrar edin. Yəni ki, oxumağa çox material var. Sağ olun, gələn görüşlərə.